Esselamu Aleyküm değerli Müslümanlar. Kendi kalemimizdendir. Gözelin resmi gözel, ressamı ondan da gözel. O cemildir yaradıb xəlq edib insanı gözel, verib üstünlüğü insana tək aləmdə özel. Çalabın lütfüdür hər daimi, axır və əzəl. Gözelin resmi gözel, ressamı ondan da gözel. Bəşərin əşrəfidir, lütfü ilahi ilə adam, əşrəfin əşrəfidir, müslim-i müşfiqdir atam. Onun əmri ilə axar, cümlə cahanında nizam. Gözəlin rəsmi gözəl, rəssamı ondan da gözəl. Görəcək cəmalını məhəbbətin baniləri, məhəbbət aləmində şücaətin baniləri, izzətin, itaətin, mərifətin baniləri. Gözəlin rəsmi gözəl, rəssamı ondan da gözəl. Səni əşrəf yaradıb gözəllərin ən gözəli, sırrıyla qaim edib özəllərin ən özəli. Nə gözəl şərəf verib əzəllərin ən əzəli. Gözəlin rəsmi gözəl, rəssamı ondan da gözəl. O rəsim məxluq aləmdir, xaliqin əsəri. Cümlə aləmlər içrəki Adəmdir, xaliqin əsəri. Adəmdə olan xaliqə özləmdir, xaliqin əsəri. Gözəlin rəsmi gözəl, rəssamı ondan da gözəl. Gözəlin rəsmi gözəl, rəssamı ondan da gözəl. Burada son bənin ilk misrasında o rəsim məxluq aləmdir. Allahu Teala'nın yarattığı cümlə məxluq, hər şey çox gözəldir. Fakat rəssam da o rəsmi yaradandır. Yani rəssam ondan daha güzeldir. Resim çok güzeldir, rəssam ondan da güzeldir. Yarattığı her şey güzeldir, fakat yaradan yarattığı her şeyden daha güzeldir. Evet, velhamdülillahi Rabbil alemin.